Bu adam, mənim məsəl üçün ibadət eləmirəm. Amma bilirəm ki, Allahdan qeyrisinə ibadət etmək şirkdir. Hə. Allahdan qeyrisinə istəmək şirkdir. Heç bir eləm. Küfr görünür. Bəli. Amma ibadət eləmirəm. Yaxşı, öldüm. Öldüm. İbadət eləməməyimə görə düşürəm cəhənnəmə. Çıxırsan cəhənnəmdən. İbadət elədim belə. Hə. Tövbi etməki ki, mən etiqad eləyirdim. Hə. Sən ay, ay başa düşdüm indi. Əli, məsələn, yoxdur ki, plan kəs. Hə. O etiqadda deyil, tövhid etiqadındakı onlar olmaz Allahdan qəlissə şərik qoşmaq. He başa düşdüm. Yəni mən mənim anladığım kimi alınmır. He başa düşdüm. He başa, başa düşdüm söhbət, söhbətdir, e, söhbət. E, söhbət, söhbət. Burda sənin anladığın kimi, onun anladığı kimi deyil söhbət. Şəriətin ən az həddi, imanın əsli yoxdur. Onun dediyi onda olsun. Vəsalam. Bundan gerisi söhbətdir. Yəni belə deyək də, təbii ki, o cahil sən anladığın kimi anlamır tövhidi sən bildiyin kimi o əgər onda bir az hissəsi şəriətin dediyi o imanın əsli o qədər anlayıb başa düşürsə onda varsa biz deyirik ki o çıxacaq cəhənnəmdən. indi sənin qədər, sənin qədər, onun qədər, bunun qədər o baxılmır ki ona. təbii ki sən e, sənin bildiyin qədər cahil, o qədər bilmir, eşitməyib. ola bilər hətta şirk eləsən bilmədən. düzdür? amma sən bilirsən və eləmirsən əməllər saxlayırıq da, düzdür? Biz deyirik ki, orada lazı, baxılmır ona sənin qədər, mənim qədər. Orda nəyə nəyə baxılır? Şəriət bir e, müsəlmanı ən az həddi, ən azında nə ilə müsəlman edib, o var onda yoxsa yox. Biz bunu axtarmalıyıq. Biz səni axtarmırıq ki, sənin qədər mənim qədər bunu axtarmırıq. Şəriət bir insanı nə vaxt müsəlman edib, o var onda, o çıxacaq. O yoxdusa, o çıxmayacaq. İndi e, sual bununla gedir. Sual bundan çıxır sual sual çıxır. Şəriət bir insanı nə vaxt müsəlman edir? Ən az minimum bu olmalıdır ki, sən müsəlman olasan. Olmasa sən kafirsən. Əmin, şahadətə. Yəni bir ə, ə, məsələn kitab ehli xristiyandır. Düzdür? Məsələn xristiyan da gəlib deyir ki, mən müsəlman olmaq istəyirəm, qardaşım. Neynəyim? Sən nə deyirsən? Deyirsən ki, mənim qədər anlamalısan ki, müsəlman olasan, bu bu heç kim deyə biləsən bunu. Sən nə qədər anlayırsan, sən Sən niyəsizsən ona? Oturub bir gün, iki gün, üç gün, bəlkə heç 10 gün səninə qədər anlaya bilmədi o. Bu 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 təhlükəli məsələdir, bunu demək. Mənim qədər, sənin qədər bu olmaz elə. Biz deyirik şəriət nə qədər deyib? Çünki şəriətin e, bir insanın necə müsəlman olur və müsəlman olandan sonra necə kafir olur, bunu şəriət təyin edir. Sənin öz ağılınla, öz məsələn düşüncənlə, öz istəyinilə, yo mən bunu yob, bu mənə qədər bilmir, bu hələ falan bu kimi şeylər yox. Biz deyirik ki, qardaşım bir insandır, əhli kitabdır. Gəlib sənin yanına deyib ki, mən sizin dinə girmək istəyirəm, müsəlman olmaq istəyirəm. Sən desən ki ona, müsəlman olmaq istəyirsən, bax budur, budur, budur və özün bildiyin qədər sən anladığın kimi eləsin, sonra müsəlman olacaqsan desən, biz deyirik ki, sən müxalif olursan şəriətə. Biz deyirik ki, peyğəmbər sallallahu alayhi vəsəlləm nə deyib, Quran nə deyib? Nə bax müsəlman olur? Bəs eləyirik sənə qədər bildi bil, bilmədi. Biz nə qədər ə, qardaş var ki, aramızda müsəlmanlar ibadat edirlər. Sən elə bilirsən ki, o sənin qədər bilir? Nə qədər müsəlmanlar var yer üzündə vallahi. Yer üzündə nə qədər müsəlmanlar var ki, onlar hələ də elə bilirlər ki, hələ də elə bilirlər ki, peyğəmbərdən qəbrindən şəfaət tələb etmək, dua ilə mə şəfaət tələb etmək Bu yaxşı aməllərdən biridir. Müstəhab aməllərdən biridir. Gedəndə Həccə, Həccə gedəndə. Məsələn mən bir şey danışım sənə, sən bu bu yerinə düşsün. E, həccə gedən insanlar Həccə. Nə qaydılar? Mədinəyə ziyarət etdilər Peyğəmbərin məscidini sallallahu alayhi və sallam. O məscidi ziyarət edəndən sonra Peyğəmbərimizin qəbri orada da axı. Gedirsən salam verirsən ora. Salam verirsən, çıxırsan. E, Müslümənlər gəliblər məscidi ziyarət etməyə, Məscidənevviyə bunu ziyarət edəndə qəbir orada da salam verirsən. Bu varid olur. Sonra Əbu Bəkrə, sonra Ömərə. Təsəvvür elə insan nə qədər pul yığıb müsəlmandır, gəlib ziyarətə Həccə, qaydandıqdan sonra qayıdıb Mədinəyə. Nə qədə belə insanlar olur. Qardaşlardan biri danışır, deyir, bir saqqallı yaşlı bir adam müsəlman gəlir, peyğəmbər sallallahu alayhi və sallam salam verir. Salam verəndən sonra əlini açır gəbir istiqamətinə deyir: "Ya Rasulullah, ağla ağla. Ya Rasulullah, fikir ver. Duaya bax. Allahdan başqasını çağırır. Rasulullah Muhammed, ya Muhammed, ya Rasulullah. İşfi alana inda Allah. Ödullaha lana. Bizim üçün dua ilə Allah'a şəfaətçi, şəfaətçi ol bizə. Bu şirkdir. Bundan oyana şirk yoxdur yer üzündə. Nə qədər anlayıb? Sən anladığını imanlıyıb? Yox. Sən sən bilirsən ki, bu şirkdir am bu müsəlman da amma sənin anladığına görə bu bunu başa düşmür, anlamayıbsa bu müsəlman olmamalıdı. Eee nə demək istəyirəm? Bu çıxır, bu dua eləyir, bu bu elə bilir ki, bu ölkəsində buna öyrədiblər ki, peyğəmbərdən şəfaət tələb etmək normaldır bu, yaxşı müstəhab aməllərindəndir. Bu da fikirləşib ki, elə elə, elə evdə istədim, gedirəm elə Həccə elə gedəndə gəlmişəm qəbir yanındadır da elə. Burda əl açın bu mən istəyim. Bu elə bilir ki, bu İslamdır. Bu elə bilir ki, bu yaxşı aməllərdəndir. Sən bilirsən ki, bu şirkdir. Sən bilirsən ki, bu təvhidi ziddidir, dağıdır təvhidi. Davan-davanə ziddidir təvhidə bu əməl, çünki bu şirkdir, başqasını çağırmaqdır. Allah təala deyib başqasını çağırandan, Allahı qoyub başqasını çağırandan daha zalım kim ola bilər? Daha zəlalətli, azğın kim ola bilər? Amma bunu sən bilirsən. Deməli o, o sənin qədə bilmir. Bilmir fakt olaraq. O kafirdir. Sən necə deyisənsə, məna kafirdir bu. O çıxıb gəlir, orada çıxırsan belə gəlirsən arxıya. Əmr bil məruf orada işləyənlər var da, yaxşılığa əmr edib, pisliyə çəkindirən orada qurumlar var. Tuturlar, deyirlər ki, bax sən bax belə-belə dua elədin, bax, bu dua gəlməyib, var idi, olmub, bu şirktir, Allah. Nəzə şirkdir deyir. Biz, biz gözümüz açanlar deyir, belə öyrədiblər bizə, deyir. Niyə şirk olsun? İ başlayıyırlar. Ailələri sərdilməyə, bax budur, budur, budur. Ondan sonra insan hüccət qaldırandan sonra görür ki, bu subhanallah, bu doğrudan da şirktir. Ağlayaraq qucaqlayır dirə istighfarullah deyir. Mən bilm, bu tohiid ayələri oxunmur onlara. Oxunsa da düzgün təbliğ olunmur, təhrif edirlər. Bu nəticədə bilirsən, demə bu şirkdir. Şirk edirdim mən. Bu tohiid deyil. Bu tövbədir, istighfarullah eləyir. İndi sual. Bu burdan çıxıb gələnə kimi, sən buna başa salana kimi, o sənin kimi başa düşməyib. Məsən deyə bilərsən, bu kafirdir. Bu Həccə gəlib. Bu abiddir, bu müsəlmandır, gəl ibadat eləyir. Lakin bilmədən düşüb şirkə. Hə? Əhməd bilmədən özünün xəbəri olmadan düşüb şirkə. Özünün xəbəri olmadan şirkət düşən insan dərhal kafirdir. Ədəse onda bir çox müsəlmanlar bilmədən şirkət düşürlər. Hamısı kafirdir onda. Ona görə biz demək ki, semo filan qədər bilməlidir, filan qədər bilməlidir, filan qədər yox. Şəriət nə qədər deyib o qədər bilsə müsəlman olur. Gəlməsə müsəlman olmur. Biz də baxanda bilirik ki, bir insan da məsələn xristiyan da gəlir müsəlman olmaq istəyir. Nə deyisən ona? Deyisən ki, müsəlman olmaq üçün sən şahadat kəlməsi var. Lə iləhə illallah kəlməsi şahadat gətirməlisən. Deməli sən ki, əşhedü an lə iləhə illallah əşhedü anə muhammədə rasulullah. Və bundan sonra bunu deyəndə müsəlman olur insan. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hədistdə, "Umirtu an uqatilən-nəs hattə yaqulu lə iləhə illallah." Mənə əmr olundu ki, insanlar o qəbuluna göndərilməmişdi ərəblər onlar lə iləhə illallah deyənə qədər onlarla vuruşum deyəndən sonra artıq qutarır canlarını qutarılamalı qanları hamsa haram olur deyənə qədər deməli insanı müsəlman edən o, o demək idi lə iləhə illallahdı bu da şahadət idi müsəlman olur müsəlman olandan sonra nə lazımdır ona namaz qılmalıdır ramazanda oruç tutmalıdır İlisa zək zəkat verməlidir, pul varsa həccə getməlidir. Bunlar hamısı müsəlman olandan sonradır, düzdür? Yəni sən bunu deyəcəksən ki, bu əhl-i kitabdır. Məsələn, xristiyanla gəlib şahadət edədin, əhli müsəlman deyilsən. Mən bilən qədər bilməlisən sonra. Hə biz deyirik ki, nə qədər öyrədəcəksən sən onu? Bu gecə o 10 gün çəkdi. 10 gün, deməli 10 gün nəticədə bu müsəlman ola bilmir hələ. Bu səhvdir, qardaşım. Bu səhvdir. Bunu heç kim deməyib əhl-i sünnədə fikirimi çatdıra bildim Seymo. Yəni baxmaq lazımdır bu şəriət nə qədər deyib o lazımdır. Artıq şeyllər yox. O sən dediyin kimi, məsələn, mən başa düşdüyüm kimi İslamı tohididir. Sən Seymo olaraq başa düşdüyün kimi, bəlkə də bir çox qardaşlar başa düşməyiblər. İndi sən onları sən təkfir edə bilmərsən onları. Mən mən təfəllələ söhbət eləmişəm müsəlmanlardır. Qardaş ibadət eləyir, nəcis eldi. Lə iləhə illallah. Mənasını soruşanda deyir Allahdan başqa ilah yoxdur. Bu Hı. batildir bu məla. O başa düşmür təvhidi, bilmir. Bu təvhid deyil. Allahdan başqa ilah yoxdur səhvdir. Nə deyirsən ona? İbadət namaz qılar, ibadət eləyir. Yəni səndə olan qədər şərh etməyib. Belə sən, sən mən o birisi belə yəni. Onda demə ilə müsəlman olur. Mənanı qəsd edirsə, deyirsə razıyam. Məsələn sən gəlib deyəsən ki, əbəsəlmançılıq e, necədir? deyəsən müsəlmançılıq bax bu hələ əhl-i kitab, xristiyandır bu. Bax xristiyandı bu. müsəlman budur. Məsələn o təkcə Allahə ibadət edir. Bu kəlmənin mənası budur. Yəni mən bunu deyəndə artıq hə, ə, qardaşım deyə razıyam. Girmək istəyirəm islama, sizin dinə. Sən deyirsən ki, yo, deyəsən hələ iş görüləsi işlər var. Mənim qədər başa düşməlisən. deyirsən. Amma siz yendəy qardaş. Sən səndən nə qədər bəlkə 10 ildə öyrənə bilməyib hələ. Nə qədəm insanlar var və əslində normal başa düşmüblər təvhidi. Təvhidi normal başa düşmüblər, yəni. Problem də insanlar, hələ də insanlar var ki, şirk cəhalətindədir. Lakin onlar bilmirlər bu şirkdir. İbn Teymiən gözəl bir sözü var sənim. Çox gözəl və dəqiq sözdür. Bu sözü Cəhmiyyə firqəsi var, düzdür? Cəhmiyyələr. Cəhmiyyələr, Cəhmiyyə firqəsi, Muxtəzilə, Cəhmiyyə. Muxtəzillər yüngüldü. Cəhmiyəllər pisidir. Bütün Allahın ad və sifətlərini inkar edirlər. Deyirlər Allahın adları da yoxdur, sifətləri də. Küfr, küfr içində batıb olan firqə Cəhmiyələr. Şeyxülislam İbn Teymi onlar onlara deyir ki, əmrləri var, başçıları, rəisləri, böyüklərinə, alimlərinə yəni xitab edir ki, deyir, mən mən sizin bu dediyiniz sözlər var deyirsiz. Bu sözləri demiş olsaydım mən kafir olaram, deyir. Mən çıxıram İslamdan. Niyə? Çünki mən bilirəm ki, bu söz kəfürdür, sahibini dindən xaric edir. Bilirəm bunu. Bilər-bilər desəm bu sözü qəsdlə mən kəfird oluram. Mənə görə siz kafir deyilsiz, siz cahilsiz deyir. Çünki siz bilmirsiz bu sözünə, bu sözü deyirsiz, nə demək istəyirsiniz. Siz cahilsiz deyir, entum juhal deyir. Belə də deyirsən bunu. Kimə deyir onu? Cəhmiyyələrin alimlərinə. Xitabu ona edir. Yəni var avamları, o deyir, Rafizlərin avamları, Rafizlərin alimləri. Cəhmiyyələrin alimlərinə xitab edir ki, mən sizin dediyiniz sözü desəm dərhal kafir olurdum. Nə deməs diyib ki. Yəni mən bilirəm bu söz sahibini dindən çıxardır və deyirəm bunu. Sən nə kafir olmayasan ki, sən olursan da, bu miskin bilmir axı bu söz bu elə bil bu İslamdır. Və bununla yaxınlaşır Allaha, bilmir. Deməli, sən onu kafir demək üçün nə etməlisən? Başa salmalısan ki, bax bu səni xaric edir. Sən sən deyirsən o sən kafir olacaqsan indi. Başa salandan sonra tutdu söhbəti desək kafir olur. Lakin başa salmayana kimi deyir bunu, eləyir, gəzir özü üçün müsəlmandır. Məsələn deyirlər ki, Allahın sifətləri yoxdur. Quran məxluqdur misal üçün də. Bu söz küfrdandır amma lakin onlar kafir olmur. Deyənə